Qaranlıq deyir, xeyr düşürdü. Ha, yaxşıdır, yaxşıdır, düzəltdi. Ha, diginə qəzəli. Qaşların tağı çəkilmiş, yenə dönmüş yayə. Bəh, bəh, bəh. Tiğ mücanların qənzəsi gəlməz sayə. Məni eş, işçilə xəbərdar eləsəydin, ey deyil, uymaz idim pir vaxtında gözü şəhlayə. Bəh, bəh, bəh. Yağdırır sinəmə sət-sət elə peykanlarını, natıvanlar necə dözsün belə bir qovvaya. Əhsan. Vay zənnətdə olan hurləri tərif edir, gəl tələsmir kötü öv və edilədiyi məvvayə. Çəkmərəm damını onsuz da o məhrulərdən, nəqd olan yerdə düşünmən niyə bu sevdayə. Bir hilal əbru mənim ruhumu əldən almış, vermişəm köllüm mən tazə gülü rənayə. Sənə hər kim əl uzatsa, görüm ey dil quruya, toxunanda daş olur kafir əli saraya. Bu, İbrahim əleyhissalamın, o ki, Nəmrud qovur ki, İbrahim əleyhissalam ki, otda yanmır, saranı qovur, gəlilə bir iki günlük yol gəlilə balaca bir şəhərə, hakim onu götürür bağban özünə, görür ki, sarı bağda gezir, istəyir ki, İbrahim əleyhissalamı qovur, istəyir ki, sarıya əl uzadır, əlləri dövür daşa. Əhsan, əhsan. Baba, uzur ala, sənə hər kim əl uzatsa, görməkdir quruya, toxunan da daş olub, kafir əli saraya. Əhsan. Bir məsəldir ki, balıq bilməyə xalıq bilsin, sən buraq yaxşılıq et, at balığı dəryaya. Əhsan, masuma. Mərifət, elmi, ədəb qanda əgər yoxdursa, su axar mı görəsən axmadığı məcraya? Bəh, bəh. Nazma, ölkəmizin qızları kaş İsmətdə oxşaydı anamız Fatimə-i Zəhraya. Halal olsun sənə, əhsan olsun sənə. Sağ ol. Allah sənə can sağlığı, çox ləzət edir, qəşəng. Özür dilərim. Bizim özünə Allah, bu xayirdir burada. Bizim ismimizi burada yanlayan seçkirik. Bu lazım ədəbiyyatçıdır, şairdir, yazçıdır. Mənim onun məxsusən həvəskarları var. Bunu balet eləyənlər var, tədqiq eləyənlər. Onlarda da açılmayın biri mənə. Mən xoşum gəlir bu şeyi demək, mənə daşıyayım mən. Allah rəhmət olsun Əli Fəhmini. O da şirin adam idi. Lazım özü də şirin adamdır. Ədəb bir pişmiş adamdır. Görsən necə izah et, şeirin ifadə tərzini görsən. Özü bir ədəbiyyatı bir daha bilir. Bəzi bir adam mən bir dəfə